Bakı Ekspo mərkəzində təşkil edilən 20-ci inşaat sərgisində müxtəlif yerli şirkətlər iştirak edib. Onlardan biri də Norm Sement şirkətidir. 20-ci inşaat sərgisində Norm Sement şirkəti də öz məhsullarını təqdim edib. Cənubi Qafqazın ən böyük sement zavodu olan Norm Sement zavodunun istehsal gücü ildə 2 milyon ton sement təşkil edir. Müəssisə Avropanın məşhur istehsalçılarının avadanlıqları ilə təchiz olunmuş və demək olar ki, tamamilə avtomatlaşdırılmışdır. Dayanıqlıq, temperatur dəyişikliyinə yüksək müqavimət, asan istifadə kimi səciyyəvi xüsusiyyətləri ilə fərqlənən Norm Sementinin bazarda xüsusi çəkisi artmaqda davam edir. Sərgidə insanların bu stendə olan marağı bunu bir daha sübut edir. Layihəmiz 2011-ci ildə başlayıb və 2014-cü ilin iyul ayının 21-də Cənab Prezident İlham Əliyevin iştirakı ilə zavodun rəsmi açılış mərasimi həyata keçirilmişdir. Hal-hazırda zavodumuz bazarda 3 növ məhsulla təmsil olunubdur. Bu 2 növ kisə məhsul və 1 növ qalaq məhsuldur. Ən müasir Avropa avadanlığı zavoda təchiz olunmuşdur. Bundan əlavə zavodun məhsulları da bizim stendində öz əksini tapmışdır.